Zəhmət olmasa cənab prezident İlham Əliyev, artıq dərcə xahiş edirəm mənə bu işə baxardınız da. Heç kəs mənim işimə baxmır. Bu sosial məşğulluqda mənim adına yalandan torpaq çıxarıblar, 190 adamı verməyiblər. Baxın, bu da e, torpaq yerində Əmrakitan gələn məktubdur. Baxın, burada yazılıb ki, adına torpaq yoxdur. Mən də sosial məşğulluq gedirəm, orada mənə deyirlər, adına torpaq var sadə qapıdan içəri buraxmırlar. Ax əlimdə fakt kağız da var ki, məktub gəlib ki, adıma torpaq yoxdur. Ona görə zəhmət olmasa, e, mümkün dərəcədə xahiş edirəm, sizdən artıq dərəcədə mənim işimə baxardınız. 190 manatım versinlər. Görün nə şəraitdə yaşayıram. Baxın evin halına. Əgər mən 190 podvaldda belə yaşayıramsa, torpağım varsa podvaldda niyə yaşamalıyam? Xahiş edirəm mən artıq dərəcədə mənim pulumu versin də 190 manatımı. Sizdən xahiş edirəm İlham Əliyev